İlham Əliyevin rəhbərliyi ilə 44 gün vətən müharibəsi bizim qələbəmizlə bitdi. Qarabağımız işğalçılardan azad olundu və biz çox böyük gurur hissi ilə bu hissi bizə yaşadan Zəfər Ali Baş komandamızı, qalib ordumuzu, əskər və zabitləri ürəkdən təbrik edirik. Can sağlığı, firavanlıq arzulayırıq. Və Azərbaycanın ərazisi bütövlüyü uğrunda döyüşlərdə canını qurban verən şəhidlərimizə Allahdan rəhmət diləyirik. Onların əziz xatirəsini bir dəqiqəlik sükutla yad etməyi xahiş edirəm. Allah rəhmət eləsin. Bugün Azərbaycan Milli Xalçamız üçün çox önəmli bir gündür. Siz bilirsiniz ki, biz muzey kimi illər ərzində dünyaca tanınmış koleksiyonerlərlə, mecenatlarla, sənətkarlarla sıx əlaqə qururuq. Və onlar öz koleksiyalardan olan və özləri yaratdığı əsərləri bizim muzeyimizə çox böyük həvəslə təqdim edirlər. Yəni, bizim muzeyimizdə onların əsərləri çox gözəl şəkildə, nəfis şəkildə təqdim olunur. Daimi ekspozisiyamızda biz bu əsərləri tədqiq edirik, biz onlar haqqında kitablar yazırıq, məqalələr çap etdiririk və onlar bizim kolleksiyamızı daha da zənginləşdirir. Demək lazımdır ki, son illər ərzində bizim kolleksiyamıza çox nadir xalçalar, 18-ci, 17-ci hətta əsrin xalçaları, bədii tikmələr, zərgərlik nümunələri, geyim nümunələri alınmışdır və bağışlanmışdır. Və ilk növbədə bu işdə biz Azərbaycanın birinci vitse-prezidenti, Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevaya, Heydər Əliyev fonduna ümumiyyətlə dərin minnətdarlığımızı bildiririk və digər təşkilatlara, həm qurumlara öz dərin minnətdarlığımızı bildiririk. Bugün isə biz muzeyimizdə yeni iki gözəl əsərin nümayişində toplaşmışıq. Bunlar da dünyaca çox məşhur olan əslən Azərbaycanlı, amma son illər ərzində Kanadada yaşayan həm vətənimiz Emin Məmmədovun iki həncəridir. Demək lazımdır ki, ümumiyyətlə bizim kolleksiyamızda 3-cü əsrdən 20-ci əsrin əvvəllərinə qədər çox gözəl silah kolleksiyamız var və ən gözəl nümunələri də daimi ekspozisiyamızda sərgilənir. Emin bəy bir neçə ay öncə bizimlə əlaqə qurub və öz yaratdıqları həncərlərin bizim muzeyimizə təqdim edilməsini təklif elədi. Biz böyük həvəslə bu təklifi aldıq və uzun bir yazışmadan sonra Kanadadan bu iki gözəl nümunə bizə göndərildi. Bu prezentasiyada siz bu həncərləri görə bilərsiniz. Biraz sonra isə aşağıda bizim ekspozisiyamızda onlar daha nümayiş olunur. Demək lazımdır ki, bu həncərlər, ümumiyyətlə Emin Məmmədov bizim Azərbaycanımızın silah ənənələrini davam etdirir və həm də yeni öz yaradıcılıq tövbəsini də bu işə bəxş edir. Demək lazımdır ki, bir həncər şamaxı üslubunda yaradılmışdır, o birisi isə qacar üslubuna aiddir və ümumiyyətlə qeyd eləmək lazımdır ki,
Təyin düzeltilmesi, sonra destek ve qımın ağaç ve sümük hisselerin hazırlanması bir-birinden bu fərqlənən texniki əməliyyat olduğuna göre bir xəncər üzerinde adeten bir neçə usta çalışır. Lakin Emin müəllim bütün bu prosesleri özü edir. Bu da onu yarattığı eserlere daha da çok daha da çok kıymet verir. Onun bu eserlerin üzerinde müxtəlif yazılar, onun yani adı, ustanın adı ve yani möhürlər onda görmək mümkündür. Qeyd etmək lazımdır ki, bu il aprel ayında o UNESCO tərəfindən keçirilən, Parisdə keçirilən Culture for Peace mükafatının birinci yerini almışdır. Ve həmçinin ona baxmayaraq ki, o öz həyatını bu sənəti yaşadılmasına həsr eləyib. Eyni zamanda o tədqiqat işi ilə də məşğuldur. 30 ildən çoxdur ki, o Azərbaycan ənənəvi silah növlərindən məlumatları toplayır. Müxtəlif kolleksiyalardan və şəxsi kolleksiyalardan və muzey kolleksiyalardan o məlumatları toplayır. Bu tədqiq edir və böyük bir onun əsər gətirdiyi kitab da bugün bizdə burada nümayiş olunur. Bu kitabı Emin bəy Aleksandr Vladik ilə birlikdə yazıb. Aleksandr bəy buradadır və bir qədər sonra bu kitab haqqında daha ətraflı məlumat verəcək. Mən isə demək istəyirəm ki, bu kitabda çox maraqlı məlumatlar təqdim olunub. Çox nəfis və ilk belə böyük bir addımdır bu sahədə. Və arxiv materialları burada göstərilir. Qədim dövr və 20-ci əsrin əvvəllərinə qədər bu dövr yəni analiz olunub. İngilis dilindədir kitab. Mən Emin müəllimə və onun yəni ki birlikdə işləyən Aleksandra yani təbrik eləmək istəyirəm bu gözəl kitabla yaradıcılıqda yeniliklər arzulayıram sizə və bizim muzeyimiz tərəfindən yenə də mən Emin müəllimə dərin minnətdarlığımı bildirmək istəyirəm. Burada iştirak eləyən onun qohumlarına da sizə can sağlığı arzulamaq istəyirdik və inanırıq ki Emin bəy Azərbaycana gələcək yaxın zamanlarda və bu özü yaratdığı gözəl həncərləri bizim ekspozisiyamızda görəcək. Bu insan həm Azərbaycan silahsızlıq ənənələrini yaşadır. Eyni zamanda da xalqımızın heyrətçilik ənənələrini də yaşadır. Ona görə də biz çox böyük minnətdarlığımızı bildirmək istəyərdik. İki kəlmə mən bağışlayım, ingiliscə də deyim, bizdə burada səfirlər və qonaqlar iştirak edir. Ladies and gentlemen, you are welcome to Azerbaijan National Carpet Museum. Thank you for joining us in the event of devoted to Azerbaijan Armed Forces Day. Today we would like to present our two new exhibits which have been donated to our museum by a very famous armorer, Emin Mammadov. He's from Azerbaijan, but for last years he lives in Canada, and he continue our traditions, our armory traditions, and even he won a first prize of UNESCO program Culture for Peace this year as the best armorer, and so he devoted us two very beautiful daggers, one in the style of Shirvan,
and the same in the other one in the style of Qajar epoch, and also we would like to present his book which devoted to the history of armory of Azerbaijan, which he wrote together with Alexander Valavik, who is now between us, and later he will give us more wide information about this book. So a little bit later we will present you these beautiful daggers in our constant exposition. Thank you very much for your attention. Teşekkür ederiz. İndi ise çıkış için söz verilir Azerbaycan Respublikası Müdafiye Nazirliğinin Əməkbaşı, Əməkdar İncəsənət Xadimi, Azerbaycan Respublikası Prezidentinin Fərdi Təqaidçisi Polkovnik Abdullah Qurbani. Hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, 26 iyun Silahlı Qüvvələr Günü ərəfəsində Azərbaycan Milli Xalça Muzeyində belə bir tədbirin təşkili həm yerlimiz Kanada yaşayan Emin Məmmədovun xəncərlərinin təqdimatına görə mən muzeyin rəhbərliyinə Şirin xanım sizə bu xəncərlərin müəllifinə və burada iştirak edən bütün səfirlərə, nümayəndələrə qonaqlara dərin minnətdarlığımı bildirirəm. Azərbaycanın bir generalı var idi. Bu yaxınlarda onun 110 illiyini qeyd elədik. Anadan olmasının 110 illiyini. Xocalı faciəsi baş verən günü 92-ci il ertəsi gün səhər-səhər bütün qohum əqrabanı ətrafına yığır. Hətta o SSR-i Sülhü Müdafiə Komitəsinin Azərbaycan üzrə məsul katibi vəzifəsində xidmət eləmişdi. Ömrünün ixtiyar çağında dünyanı, xalqımızı sülhə, əmin-amanlığa çağırırdı. Amma Xocalı faciəsini eşitdikdən sonra səhər-səhər telefon açır, SSR-i Sülhü Müdafiə Komitəsinin o vaxtki sədri Karpova zəng eləyir və bildirir ki, heç olmasa siz ətrafdakılarınızı başa salın ki, Azərbaycan humanist xalqdır. Azərbaycan sülhsevər xalqdır. Əgər bilmirlərsə, nizamiləri oxusunlar. Azərbaycan folklorunu, ədəbiyyatını, mədəniyyət tarixini öyrənsinlər. Və qohum əqrabanı ətrafına yığır. Artıq son anıdır və son sözü bu olur. Gətirin, mənim atımı yəhərliyin, qeyrət qılıncımı gətirin, qeyrət qılıncımı, xəncərimi qınından çıxarın. Artıq haqq ədalət itib, sülhsevər bir xalqın insanlarına, günahsız insanlarına qarşı qətliyyatlar törədilibdir. Və elə həmin gündə yazmışdım ki, qeyrət qılıncları çıxsın qınından, sinəmdə qövr edən neçə dağım var. Haydi iyidlərim, qisas günüdür. Yollara göz dikən Qarabağım var. Ötən il sentyabrın 27-sində Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmək, işğal altındakı torpaqları azad etmək məqsədi ilə dəmir yumruq əməliyyatı ilə vətən müharibəsinə qalxdı və qeyrət qılıncları, qeyrət xəncərləri qınından çıxdı. 44 gün davam edən döyüşlər zamanı nəhayət Azərbaycanın mədəniyyət beşiyindən ruhumuzun paytaxtı Şuşaya qədər torpaqlar azad edildi və Azərbaycan təcavüzkar Ermənistanı artıq kapitulyasiya aktına imza atmağa məcbur etdi. Azərbaycan geostrateji maraqların mərkəzində olubdu.
Bu torpağın yeraltı servetleri, yeraltı yerüstü servetleri dünya səyyahlarını, dünya gədəllilləri həmişə şirdikləşdirib, qoşunlar yerdirib, qılınclar oynayıb. Amma bu torpağın oğulları dar gündə silahlanıblar, yəhərləniblər və öz güclərini göstəriblər. Bugün dünyanın hansı məşhur muzeyinə getsəniz, istər Paris, Louvre, istər Ermitaj və digər muzeylərdə Azərbaycanın digər sənət nümunələri yanaşı bizim silahsazlıq məktəbinin nümunələrini də görəcəksiniz. İstər Təbriz məktəbinin, istər Şirvan, istər Naxçıvan, istər Qarabağ silahsazlarının əsərləri bugün dünyanın muzeylərində nümayiş olunur. Sağ olsun bizim həmyerlimiz Emin Məmmədovu ki, artıq Şərihli müəlliflə belə bir tədqiqat işləri, araşdırmalar yazıb ərsiyə çatdırıblar, ərsiyə gətiriblər və bugün iki sənəd əsərini, müəllif üçün sənəd əsərdən qiymətli bir şey yoxdur. Əgər o övlad kimi, o zəhmət çəkib yaratdığı əsəri öz doğma ocağına, yurduna, milli xalça muzeyinə hədiyə edirsə, mən onu ən böyük vətənpərvər oğullardan biri kimi qiymətləndirirəm. Elə o Qarabağ müharibəsində döyüşən, vuruşan, qan tökülən, xarı bülbülə yeni nəfəs və Şuşadan dünyaya bəyan edilən, Şuşa bəyanlaması qədər bir zəhmət çəkmişdir, xidmət eləmişdir. Biz də sürəcəyik bir gün karvanı. Nə şöhrət, nə dövlət, sərvət qalacaq. Bu fani dünyada əbədi yalnız sənətkar qalacaq. Sənət qalacaq. Mən bir daha sizləri salamlayıram, sizlərə sağ olun deyirəm. Qoy elə bizim qılınclar, xəncərlər, hansı ki bugünkü bayraqdarların, bugünkü piyonların, bugünkü qıratların, bugünkü raket, zenit komplekslərinin, artilleriya silahlarının ulu babasıdır bu xəncərlər, qılınclar. Tək ki qılınclarımız, bizim xəncərlərimiz muzeylərin ekspozisiyasında, vitrinlərdə nümayiş olunsun. Öz estetik gözəlliyi ilə sənət nümunəsi kimi təqdim olunsun. Doğrudur. Bu xəncərlər qan töymək üçün, müdafiə olunmaq üçün istifadə olunan silahlardır, alətlərdir. Amma bu elə muzeylərdə nümunə kimi saxlanılsın. Burada mən baxıram, bizim Türk qardaşımız da dayanıbdır, burada iştirak edir, səfirlərimiz burada iştirak edirlər. Hamısı bir daha bilsinlər, Azərbaycan tarix boyu ədəbiyyatımızı oxuyun, əsərlərimizi oxuyun, tariximizi oxuyun, amma lənət oxumuyun, kitab oxuyun, məslək oxuyun, amma lənət oxumuyun. Bu torpaq sözü sevər xalq qorubdur və bugün də mən bir daha təbrik edirəm, sizlərə uğurlar arzulayıram. Elə bir ailə yoxdur ki, orada əsgər olmasın. Mən Azərbaycanlıları nəzərdə şəhid olmasın, Türk qardaşımızı. Amma ordu hər hansı bir dövlətin təhlükəsizliyinin, azadlığının, müstəqilliyinin təminatçısıdır. Mən bugün bura, bu döyüşlərdə, vətən müharibəsində sözümlə, şeirimlə, sənətimlə, o mərmilər altında, o darab altında, Cəbrayıldan Taşsuya qədər döyüş var keçmişəm. Prezidentimizə minnətdaram ki, bugün də iki sərəncamı ilə, iki döyüş medalı ilə qarşınızda çıxış edəni mükafatlandırdı. Mən minnətdaram və bugün o müharibə başlayan günü minlərlə döyüşçü artıq döyüş meydanına atılacaqdır. Onları mən çağırıram döyüşə. Bir bayraq altında cəm olsun hamı. Cənnət Qarabağa səfərimiz var. Düşməni sındırdı aprel zəfəri. Qarşıda hələ çox zəfərimiz var. Bayrağım Babəkin qanlı köynəyi, bu bayraq heç zaman enməyəcəkdi. Oğullar yataqda, qızlar duvarda əcəl kəfənini geyməyəcəkdi. Nəbi bozatını yəhərləyəcək, düşmən arqanına boyanacaqdı. Aynalı səsindən dağ diksinəcək, daşlaşmış yiğitlər boyanacaqdı. Elə oğullar var bizim orduda, atından endirər şər qüvvələri.
komandan emrine hazırdı bugün hüner kuvveleri, her kuvveleri. Hazırsız ve bütün hamısı birge dövüşe girirler. Birazdan kimi şehit olacak, kimi gazi kimi kaydacak, kimi de yine de bugün sengerleri. Cevapları bir olur: torpaktan hay olmaz, özge atına minen tez düşer. Bu bizim tarihi ezeli torpağımızdı. Uğrunda canımızdan keçməyə hazırlıq. Torpaq suyla qarışanda palçıq, qanla qarışanda vətən olar. Sizlərə boy ordu günündə mənim hədiyyəm bir mahnım olsun. Oxuyur Respublikanın əməkdar artisti, Krezdin mükafatçısı, deməli bizim opera balet teatrının aparıcı aktyorlarından olan Cahangir Qurbanov əməkdar artist. Bunu mən bu döyüş üçün yazmışam. O mahalliyə gedən yolları şəhidləri yad etdik. Bu her bir ülkede, İsveç'te de, Amerika'da da, Rusya'da da, diğer ülkede de o muharebe, bak o giden yollar, Azerbaycan'ın Galebiye giden yollarını o muharebenin odalarında yazdığım bir mahnıdır. Buyur seslendir. Sizin için Erman Ebrem. Sağ olun. Əlbəttə ki, bu yıl bu rəlamətlər gündür, bu sizin olduğunuzla bağlı.
Mən sizin hamınızın yadınıza bir kəlamı satmaq istəyirəm. Məşhur kəlamı hamınızın eşitmişsiniz sonucu. Öz ordusunu saxlaya bilməyən xalq düşmən işğalçı ordusunu saxlamağa məhkumdur. Mən əlaqəm ki, bu çox düzgün bir tezisdir və Azərbaycan xalqı öz ordusunu həmiş özündən kəsib amma ordusunu saxlayır. Və ordu da öz növbəsində Azərbaycan xalqının azadlığını, əminəmanlığını və bugün bizim hamımızın burada olmasını, nəinki əminəmanlığı, mən elə bilirəm ki, bu muzeyin olması Şuşada olan sərvətləri qaytarıblar bizə. Yenə də ordu ilə. Demək istəyirəm ki, ordunun çox böyük rolu var. Və ona görə də mən hamının adından sizə bir də təşəkkürümü bildirirəm. Sağ olun, var olun. İkinci məsələ nəyə toxunmaq istəyirəm? Silah. Bilirsiniz, vaxtı ilə silah daşımaq, yəni kişi yanında silah daşımaq mütləq idi, yəni belində daşıyırdı onu və kişilər öyünürdülər bir-birinin qarşısında silahı ilə. O silah həm vətəni, həm ailəni saxlamaq üçün idi, həm də öz şərəfini qorumaq üçün idi və əgər o ailəsini, vətənini qoruya bilmirdisə, o silah özünü öldürmək üçün idi. Yəni, o həmişə onun belində gəzirdi. İndi zaman dəyişib, biz silah gəzdirmirik yanımızda, amma silah fenomeni çox maraqlı bir fenomendir. Silah kişilik rəmzidir, silah rəşadət rəmzidir, silah şərəfdir. Və bugün, əlbəttə ki, vəziyyət dəyişib, bugün hamı silah gəzdirmir. iPhone gəzdirir, nə bilim, Porsche gəzdirir və onunla öyünürlər bir-birinlə. Amma vaxt var idi, açan biz silahla öyünürdük, kişilər silahla öyünür. Mən demək istəyirəm ki, silaha belə münasibət olan yerdə istər-istəməz elə silahlar, öyünən silahları düzəldən ustalar da yaranırdı bizdə. Və mən elə bilirəm ki, Emin Məmmədov belə bir ustalardan biridir, hansı ki, elə-belə döyüş silahı yox. Döyüş silahından artıq bir silah hazırlamaq qabiliyyətindən malikdir. Bu bir şəkildə silah həmişə kişi ilə gəzdirilirdi, öz yanında gəzdirilirdi. İstər-istəməz silah sosial statusun göstəricisinə çevrilirdi, silah qəhrəmanlığın göstəricisinə çevrilirdi, onun deməli, cəmiyyətdə tutduğu mövqeyi bildirirdi və ona görə də silahlar bəzədilirdi, gözəlləşdirilirdi və bunların hamısına cavab verən sənətkarlar olmalıydılar, hansılar ki, o təmin edirdilər bunların hamısını. Siz təsəvvür edin ki, silahlar başladı bölünməyə adi silahlara, gündəlik döyüş silahlarına və paradlı silah deyirik biz. Deməli, rəsmi silahlar hansı ki, mərasimlərdə və s. deməli, saxlanılırdı. Azərbaycan silahkarlığı sənətinin tarixinə əgər biz baxsaq, deməli, həm döyüş silahları çox güclü olub bizdə və kifayət qədər çoxlu olub. Azərbaycanın ordularının, təsəvvür edin, döyüşlərin statistikasını oxuyanda məlum olub ki, birdən-birə 40 min, 60 min ordu ilə döyüşmüşük biz. Bu 40 min, 60 min ordunu təşhis edən, silahla təşhis edən olmalı idi kimsə. Kim idi bunu təşhis edən? Bu bizim sənətkarlarımız, bizim ustalarımız idi, onları təşhis edən. Və nəhayət, mən üçüncü gəldim, çıxdım bu sənətkar söhbətində Emin Məmmədovun üstündə. Mən görəm, Şirin xanım kifayət qədər onun haqqında danışdı və onun kitabı haqqında və s. Mən bir neçə məqama istəyirəm sizin diqqət üzücədirəm. Bizim bəzi hallarda sənətkar məcbur olur böyük bir institutların, təşkilatların o funksiyalarını öz üstünə götürmək. Çünki o fanatikdir. Bax, belə fanatiklardan biri də Emindir, hansı ki, yaxşı mənada fanatik. Hansı ki, məcbur olub onu. Mən sizə bir misal göstərdim. Azərbaycanda Steel Company var, polad əritmə zavodu. Siz bilirsiniz, o Steel Company строительный konstruksiya poladından başqa heç şey eləyə bilmir. Yəni, ondan daha yüksək keyfiyyətli polad eləyə bilmir. Çünki onun üçün xrom yoxdur, nikil yoxdur, onun üçün deyək ki, o visok uglerodistir, deyək ki, yüksək uglerodlu polad düzəldə bilmir. Təsəvvür edin ki, bu usta məcbur edir o sekretlərin hamısını öyrənərək bunlarla ilgilənmək. Yəni, böyük bir zavodun işini gördü sənətkar. Əlbəttə ki, böyük miqyasda eləmir bu. O, bunu hər dəfə pəncər düzəldəndə, hər dəfə bir qılınc düzəldəndə başlayır bu prosesi eləməyə. Amma ən əsas odur ki, bu ənənələr hansılar ki, bizdə orta əsrlərdən var idi, bu ənənələri keçilmək, bu fanatikların hesabına saxlanılır, itirilmir. Mən bir incəliyə toxunmaq istəyirəm. Bilirsiniz, bu xəncərdə və ümumiyyətlə ənənəvi soyuq silahda poladın çox böyük əhəmiyyəti var. Polad, yəqin ki, bilirsiniz ki, poladın ən məşhuru silahlarımızda istifadə olunan polad bu Dəməşq poladı idi.
dəmək poladını elə belə tökmək üsulundan hazırlamaq mümkün deyil. Siz təsəvvür edin ki, o dəmək poladını hazırlamaq üçün onu nazik təbəqələr eləyərək, döyərək, üst-üstünə döyərək, günlərlə döyürdülər onu ki, onlar yapışsınlar hamısı bir-birinə. Və onun da nəticəsində onun içində çox maraqlı rəsmlər yaranır. Məsələn, ən məşhuru 40 kiləkəm, 40 nərdivan adlanır. Üstündə qara belə xəttlər. O zolaqlar həmin o nazik laylardır, hansını ki, döyə-döyə yapışdırırlar bir-birinə. Və bu döyərək yapışdırılanda o layların arasında məsamələr qalır. Və o məsamələr qalaraq, deməli o silahın tiyəsinə konstruksiya dözümlülüyü verir. Yəni o həm yüngül olur, həm də eyni vaxtda çox dözümlü olur. Mən demək istəyirəm ki, bizim bu silah sənətkarlarımız əlbəttə ki, bax, belə bir problemləri həll eləməli olurlar və bu çox əlamətlər bir hadisədir. Və nəhayət sonucu, bundan da mən elə bir kifayətlənim. Yəni ki, indi kitab satışda da var, yəni ki, olanlar olacaq. Mən sizin bir detalı istəyirəm yadıma salmaq, çünki neçə vaxt artıq bu silahla bağlı, bu tarixi ilə, Azərbaycanda silahkarlıqla bağlı, hətta o kitabı, bir dənə kitabın da müəllifiyyəm orada, Şərq silahın. Moskvada vaxtı ilə bir erməni xanım var idi, çox məşhur bir xanım idi və bütün esseri bu, hesab olunur, bütün Şərq silahı üzrə mütəxəssis budur. Astvat Saturyan xanım. Bu Kafkaska Oruje, bunun ən məşhur kitabı var, Kafkaska Oruje adlı bir kitabı var və bu kitabda, o kitabda məndə də var, kimki fanatikdir onun, onların hamısında var yəni bir kitab. Ondan başqa sonra Kleyma ayrıca bir kitab var, harada ustaların Kleymoları var orada, neysə. Bu xanımın kitabında hələ o vaxtdan, Sovet dövründən yazılında bir dənə Azərbaycanlı deyən sənətkarın adı orada yoxdur. Erməni adı ilə, Gürcü adı ilə bütün silahları verib orada ən maraqlısı deyil. Silahın şəklini göstərib, üstündə ərəb yazısı ilə Əli, Hüseyin və s. yazılır. Amma heç kim bilmir o, ərəbcə oxuya bilmir ki, orada nə yazılır, orada Aşot yazılır və s. Demək istəyirəm ki, bax, bu Eminin kitabı, Saşa Balavik burada da yəqin, Saşa ilə bir yerdə, Balavik ilə bir yerdə yazıblar onu. Bu, mən elə biləm ki, o Asistasiya Turyana çox yaxşı cavabdır. Çünki biz beynəlxalq arenaya çıxa bilmirdik. Heç vaxtı ingilis dilində olmasa bunun çox üstün bir cəhətdir. Ki o ingilis dilindədir. Və nəhayət biz də nəyəsə istinad eləyə bilirik. Faktlarla əlimizdə nəyəsə göstərək. Və nəhayət ən sonuncu. Biz mən və yaxud digəri biz nəzəriyyəçiyik, biz tarixçiyik, biz əlbəttə daha çox tarixlə məşğuluq, silahın tarixi ilə. Amma Emin ustad və bu kitabın ən qiymətli cəhəti ondan ibarətdir ki, o usta kimi yazıb. Yəni, onun daha çox texnoloji prosesləri və s. çox dəyərlidir onlarınandır. Çünki biz onları bilmirik, biz onları eləyə bilmirik. Emin isə onları qoymayın, onlar tamamilə itsin. Bir çox sənət növləri. Siz təsəvvür edin ki, bu adam bizdə o qızıl qaxma deyirik biz, Zalatay Nəsiçka deyirlər onu rus dilində. O sənət demək olar ki, itib bizdə. Heç kim işlənir onu və uzun müddətli işlənir. Bu, bunu öyrənmək üçün gedib Tiflisdə, Gürcülərdə öyrənib onu ki, təzdən bizim özümüzünkini bərpa eləsin. Belə faktlar mən çox danışa bilərim Emin haqqında. Mən deməli, Emini də təbrik eləmək istəyirəm. Bax, bugünkü gündən də bizim Xalça Muzeyində ki, deməli, Eminin deməli, silahları onun kolleksiyasında daim nümayiş olunacaq və elə bilərəm ki, bizim müasir silahkarlıq sənətimizi çox gözəl əks edəcək. Sağ olun. Təşəkkür edirik. Anayanın Hüquq və İnsan Haqları İnstitutunun böyük elmi işçisi, Qafqaz Tarixi Mərkəzinin direktoru Rizvan Hüseynova. Əziz dostlarına hamınızı salamlayıram. Özüm üçün böyük bir fəxrdir bu tədbirdə iştirak edilməyə. Ələxsus, hər müəllifləri tanıyıram. Emin Məmmədliyi, burada iştirak edən həm müəllif Aleksandr Olanikini salamlayıram. Həmçinin də tədbirdə ailə üzvləri Maya xanım, Emin anası və ailə üzvləri iştirak edirlər. Bir dost olaraq danışmayacaq, yəni bir kəs haqqında dost olaraq danışsın, istər-istəməz yanlışlıq da olmasa, nəsə bir şişirtmə olar. Çox gözəl təriflər deyildi. Ümumiyyətlə, təşəkkür bildirirəm şəxsən Şirin xanıma. Ona görə ki, Eminin əsərini Xalçaçılıq Müzeyində rəsmi olaraq istər öz yerli mütəxəssislərini, Müdafiə Nazirliyinin dəyərli əməkdaşlarını, səfirlərdən iştirakı ilə bu kitabı və bu sənət nümunələrini nümayiş etdirmək mənim üçün şəxsən böyük fəxrdir.
ki, əslində bu çoxdan olmalı idi və məndən öncə iştirak edən mütəxəssislər çox gözəl qeyd etdi ki, Emin və Aleksandr məcburdular neçə bir ölmüş sənətin, peşənin sıfırdan təzdən bərpa etməyə. Yəni, bir böyük bir istehsal, istehsalat bürosunun işini görürlər. İstər konstruktor büro, istər istehsal, istər onun fəlsəfəsi. Biz hələ xüsusi mövzu odur ki, silahların, hər silahın öz fəlsəfəsi var. Hər silahda və onun yazısında və onun istifadəsində böyük mənalar var. Biz bunları əsuslar olsun itirmişik. Və mən çox sevinirəm ki, yaxın ki, bu axırıncı tədbir deyil. Bizim uşaqlarımız, mən də oğlumu gətirdim, gələcək əsgərimizdir. Bizim uşaqlarımız əsuslar olsun Yapon silah mədəniyyətindən öyrənirlər, Çin çox gözəl silah mədəniyyəti və s. Və yaxın ki, hamımızın günahı var ki, bizim balalarımız bizdən soruşanda öz ənənələrimiz haradadır? Böyük bir sual ortalığa çıxır. Sırf Eminin heç də gizlədirən dəstəyi ilə mən şahsətlərim böyük maraq göstərir. Emin də bizə bir gözəl hədiyə etmişdi. Maya xanım sizə xüsusi təşəkkür bildirirəm. Və mənə görə bu sərgilənən silahlar bizim üçün deyil. Nəyə görə? Sırf övladlar üçündür. Yəni, istənilən peşə, sənə, gələcəyə baxmalıdır. Əgər o ancaq mən tarixçiyəm deyəni, Bakı Dövlət Üniversitetinin tarix fakültəsini bitirmişəm, tarixçiyəm. Mənə görə həm tarix, həm bütün gördüyümüz işlər gələcəyə baxmalıdır. Və ola bilər, Sovet dönəmində, hətta mən bilirəm ki, Emin cavan olanda başı da ağrıyıb bu silah məsələsində məşğul olduğuna görə, heç də anlamırdılar ki, nəyə görə axı bu qadağan, yasaq olunan bir mövzuya kimsə can göstərsin. Amma bu bizə heç də dost olmayan bir münasibət idi. Çalışırdılar Azərbaycan xalqını həm öz silahından, döyüş mədəniyyətindən, ordu mədəniyyətindən uzaqlaşdırsınlar, alınma. Sözsüz ki, ordumuz öz əməli ilə subut etdiyini aldırım sizi, hamınız yarın, mən də keçmiş zabit, istehbada olan zabit kimi 44 gün ərzində yerində oturamırdım. Yəni, kim nə bacarırdı, edirdi və biz o 44 günü ordumuzla yaşadıq. Belə bir gün yox idi ki, Emin mənə zəng eləməsin, bəlkə də saatlarla danışırdı, mən nəsə izah edirdim, o əsəbləşirdi. Yəni, bu adam, bu gənc mütəxəssis, gənc deyir. Həqiqətən qəlbən sevir öz xalqını və nadir bir mədəniyyət və incəsənət növü silahdır. Əfsuslar olsun, çox vaxt heç silaha mədəniyyət kimi də bizdə baxmırlar. Halbuki, oradan da kişinin vaxtı ikən yaraşığı, başında papağı olardı, üstündə də silahı olardı, atı da olardı. Bu, indi mədəniyyət gedibsə də, hər halda biz onun fəlsəfəsini heç olmasa qoruyaq. Niyə görə Yapon qoruyur, Qobusi qoruyur, biz niyə qorumayaq? Və mən çox ürəkdən istəyirəm ki, hamımız, hər kəs bacardığımız qədər Eminə, Aleksandra və gələcəkdə gənc mütəxəssislərə dəstək edək. Yəni, bu məsələ təmiz qutaracaqdır. Əgər Emin bu kitabı yazmasaydı, bu sənət ölmüş peşələri bərpa etməsəydi, bundan başqa 10-15 ildən sonra heç kimi subut edə bilməyəcəkdir ki, ümumiyyəcə Azərbaycanla silah arasında nə münasibət ola bilər ki? Hər yerdə Astvatsuryan, o, bu yazıb ki, erməni silahı var, Gürcü var, Dağıstanda var, orada var, burada var. Bura ağ ləkə kimi qalmışdır. Bax, bu ağ ləkənin üstünü təmizləyən bu kitab oldu. Və mən buradan hamınızın özünə də şəxsən borc bilirəm ki, əlimizdən gələn dəstəyi verək ki, inşallah payızda Emin gəlməlidir. Gələcək, Allah qorsa. O vaxt üçün bir səmərəli keçirdək, gələcək üçün 3-5 gənc uşaq bir mütəxəssis formada nəsə bir hazırlayaq. Onlayn olaraq da Emin Kanadadan onları nəyəsə öyrətsin. Halbuki belə bir peşədir ki, bu onlayn yox, real öyrənməlidir. Və ümid edirəm ki, gələcəkdə yenidən əldə edəcək Emini. Böyük də olmasa, özünüzə uyğun olan bir məktəbin təməlini qoyarıq. Müdafiə Nazirliyindir,
dəstəyini sözsüz olacaq. Çox sağ olun. Teşekkür ederim. Teşekkür ederim. İndi isə söz verilir. Emin Məmmədovun kızı Aysel Məmmədova. Здравствуйте, меня зовут Айсет Мамедова, я старшая дочка Эмины Мамедова, и я хотела бы поблагодарить за то, что музей Ковров принял подарок два кинжала и поставил их в музее. И я считаю, что то, что было в древности, должно продолжаться сейчас в нынешнее время, и то, что книги Александра Налимова и моего папы сейчас являются одним из товаров в книжных магазинах. Даже когда я шла в букцентр, я увидела эти книги и сфоткала, они мне из дома. Также я хочу сказать, что я очень рада, что то, что производилось в древности, также производится сейчас. И то, что дела, которые проводили в древности, и сейчас не покидают нашу культуру, то, что они будут развиваться. Hörmətli qonaqlar, indi isə sizlərin məşhur silah ustası Emin Məmmədovun muzeyin zərgərlik fonduna hədiyyə olunan